Elhamdülillahi Rabbil alemin. Hamden kesiran tayyiben mübareken fih. Rabbi şrahli sadri ve yessirli emri ve ahlul uqdeten min lisani yefkahu kavli. Allahümme salli ve sellim ve barik ala abdika ve rasulika Muhammed ve ala alihi ve men istenne bi sünnetihi ila yevmiddin emma ba'd. Bugün inşallah Allah Subhanahu ve Taala'nın El-Bari ismi hakkında danışacağım. Deməli, Bari sözü lügəti mənada İbnül Arabi Rahimahullah deyir ki, Bari təxallus mənasındadır. Yəni təmizlənmək, bir şeydən uzaq olmaq, xilas etmək və ya qurtarmaq. Yəni lügəti mənası budur. Yəni deyəndə ki, xəstə bir insan xəstəliyindən azad oldu və ya xilas oldu və ya xəstəliyi qurtardı. Yəni belə demək istəyəndə deyirsən ki, və asbahə bəriən min məradihi. Xəstəliyindən deyib bəri oldu. Yəni xilas oldu. Aydındır? Yəni qurtardı. Yəni bəriə bu mənadadır. Yəni lüğətin mənası budur. Deməli, Allahın Əl-Bəri ismi Quranda 3 yerdə zikr olunur, qardaşlar, 3 yerdə. Biri Həşr surəsindədir. Allah təbaraka və təala buyurur ki: "Huvallahul xaliqul bari." Huvallahul xaliqul bari. Aydındır? Əl-Bari. Deməli, Əl-Bari Allahın isimlərindəndir. Və başqa yerdə buyurur ki, Allah təbaraka və təala: "Fətubu ilə bariikum. Faqtulu anfusakum." Zalikum khayrun lakum inda bariikum. Yaradanınıza tövbə edin. Baxın, fətubu ilə bariikum. Yaradanınıza tövbə edin və özünüzü öldürün. Bu yaradanınızın yanında zalikum deyir, khayrun lakum inda bariikum. Bu yaradanınızın yanında sizin üçün daha xeyirlidir. Aydındır? Yəni biri həşr Yəni, həşirdə zikr olunub, ikisi də bu ayədə. Yəni, cəmi 3 yerdə zikr olunub Quranda. Yəni, ikinci qeyd etdiyim ayə Bəqərə surəsindədir. Amma Allah haqqında bu sözün mənası, yəni deyəndə ki, Allah subhanəhu və tealə əlbəridir, İbn-i Cərir rahiməhullah buyurur ki, əlbəri, yəni məxluqatı qüdrəti ilə mövcud edən, yəni var edən, yəni xəlq edən. Aydındır? Və Şovkani rahiməhullah buyurur ki, Əl-Bəri, yəni xaliq. Yəni, bəri sözün mənası yaratmaq deməkdir. Və Xattabi rahiməhullah buyurur ki, Əl-Bəri xəlq edəndir. Xattabi rahiməhullah buyurur ki, Əl-Bəri, yəni Allahın bəri ismi xəlq edəndir. Və sonra buyurur ki, rahiməhullah, diqqət fikir verin. Və sonra buyurur, lakin bu ləfzdə, yəni Əl-Bəri ləfzində, canlıların xüsusiləşməsi var. Hansı ki, başqa xəlqdə yoxdur. Və sonra deyir ki, çox az bir halda yerlərin və göylərin yaradılması Əl-Bəri ismi ilə gələr. Yəni, çox az bir halda bu cür işlənər. Mən, məsələn, Bəra Allahu səmə. Allah səmanı xəlq etdi. Yəni, səmanın xəlq olunması Bəra sözü ilə az işlənir. Lakin bəra hansı məxluqata işlənir? Məsələn, bilirsən ki, bəra Allah əl-insan. Allah insanı xəlq etdi. Və s. Və hansısa canlını. Aydındır? Yəni, Xattab rahiməhullah bu ləfzdə olan ixtisası qeyd edir. Başa düşdünüz? Və həmçinin başqa alimlər buna yaxın mənalar deyiblər. Başqa alimlər buna yaxın mənalar deyib. Lakin hamısını zikr etmirəm. Və xülasa qeyd edim ki, Allahın Əl-Bəri ismi 3 mənadadır, qardaşlar. 3 mənada. Birinci mənası Əl-Bəri, yəni icad edən, var edən və ya xəlq edən. Aydın oldu? Deməli, Allahın bu ismi Əl-Xaliq isminə oxşardır. Yəni, yaxın mənadır. Xaliq isminə yaxın mənadır. İkinci mənası Əl-Bəri, yəni yaratdıqlarından bəzisini bəzisindən ayıran, yəni bəzisini bəzisindən fərqləndirən. Aydın oldu məna?
Və üçüncü mənası Əl-Bəri, yəni bu isim, yəni Əl-Bəri ismi dəlalət edir ki, Allah təbarəkə və təala insanı torpaqdan xəlq edib. İnsanı torpaqdan xəlq edib. Allah subhanahu və təala buyurur ki, "Minhə xalaqnakum və fihə nu'idukum." Biz sizi torpaqdan yaratdıq, sizi ora qaytaracaq və bir daha oradan çıxardacaq. Aydın oldu? Və çünki bu sözün əsli bəri sözündəndir. Bəri sözü isə torpaq deməkdir. Aydındır? Bəri sözü torpaq deməkdir. Yəni, xülasə bu ismin təlxisi bu üç mənadadır. Və onu da yuxarıda qeyd etdim. Və bir məsələni qeyd edim. Deməli, Zəməxşəri Rahiməhullah dördüncü mənanı deyib, qardaşlar. Zəməxşəri dördüncü mənanı deyib. Və bilməyiniz üçün Zəməxşərinin gətirdiyi bu mənanı da zikr edirəm. Hətta biləsiniz. Deməli, Zəməxşəri buyurur ki, Əl-Bəri insanları təfəvudsuz xəlq edəndir. Yəni, təfəvuddan uzaq xəlq edəndir. Baxın, Allah təbarək və tealə buyurur ki, Əl-ləzi xaləqə səbə səməvatin tibəqə mə tərə fi xalqi rəhməni min təfəvud fərci' əl-bəsar Həl tərə min futur 7 göyü təbəqələr şəkilində quran odur. Sən rəhman olan Allahın yaratdığında qətiyyən bir uyuşmazlıq, ixtilaf tapmazsan. Bir başını qaldırıb göyə diqqət yetir. Heç onda bir çat görsənmi? Yəni, orada bir çat görürsənmi? Həmin bu dediyimiz təfəvud, baxın, Allah subhanahu və tealə buyurur ki, Mə tərə fi xalqir rəhməni min təfəvud. Sən rəhman olan Allahın yaratdığında qətiyyən təfəvud görmərsən. Yəni, ixtilaf, naqislik, eyb, xələl və s. bu kimi mənalar. Aydındır? Yəni, Allah da bunları təfəvudsuz xəlq edib. Yəni, bunlarsız xəlq edib, hansı ki, qeyd etdim. Aydın oldu? Yəni, bu da Zəməxşərinin gətirdiyi dördüncü mənadır. Və bununla kifayətlənirəm. Və Allah təbarəkə və təalini istəyirəm ki, eşidənlər üçün faydalı etsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi əcməin.